Mən sizə deyim ki, artıq biz işlərin əksəriyyətini görmüşük. Təşkilatı statutu dəyişibdir. Sistem əsasən idarə etmə dəyişilibdir. Tədbiq olunur və mən deyim ki, çox uğurlu tədbiq olunur son döyüşlərdə. Bu özünü göstərdi. Bilirsiniz ki, hərbi hissələrin təşkil olunmasında da işlər görülür. Bu qeyd eləmək olur ki, komanda hərbi hissələrə yaradılıb da artıq onlar da fəaliyyət göstərir və son bir neçə döyüşlərdə sərhəddə onlar öz imkanlarını nümayiş etdirdilər, vəzifələri uğurla yerinə yetirdilər. Digər məsələlər də uğurla həyata keçirilir. Sağ olun.